sağlığında öz tarihi coğrafyası, milli maddeleri ve bilim. Prezident yanında Bilik Fondu və Tərtər rayon icra hakimiyyətinin birgə təşkilatçılığı ilə keçirilən tədbirdə gizli istiqlalçılar filmi haqqında iştirakçılara məlumat verildi. Bildirildi ki, gizli istiqlalçılar filmi Bilik Fondunun təşkilatçılığı ilə Aran Film Yaradıcılıq Mərkəzi tərəfindən istehsal olunub. Babə Abbaszadənin rejissorluğu ilə çəkilən filmin ilk nümayişinin Tərtərdə təşkil edilməsinin də təsadüf olmadığı vurgulandı. Gizli istiqlalçılar filmi tədbir iştirakçılarına nümayiş etdirildi. Təsadüfü deyil ki, filmlərimizin ilk baxışlarının haradasa bir 70% ilə Bilik Fondunun təşkilatçılığı ilə çıxıbdır. Bu fondla Aran Film Yaradıcılıq Mərkəzinin bircə bir layihəsi var, Kinoklub layihəsi. Və bu layihə çərçivəsində Azərbaycanın müxtəlif regionlarında, rayonlarında belə tədbirlər keçirməyi planlaşdırmışıq. Və ilk tədbirdə ki, məhz Tərtərdə baş verdi, Qarabağ zonasında baş verdi. Prezident yanında Bilik Fondunun ölkə daxili layihələr sektorunun baş məsləhətçisi Nüşabə Hüseynli bildirib ki, belə filmlər gənclərin vətəni olan sevgilərinin daha da artırılmasında mühüm əhəmiyyət kəsb edir. Onun sözlərinə görə bölgələrdə yaradılan bilik evləri də gənclərin inkişafında müstəsna rol oynayır. Bizim yeganə məqsədimiz ölkənin hər bölgəsində olan hər bir şagirdin Azərbaycana layiq, savadlı, elmli, bir vətənpərvər vətəndaş kimi böyütməkdir. Yəni, biz bu işdə də çalışırıq ki, Bilik Fondu olaraq öz tövbəmizi, payımızı verək. Qeyd edək ki, Aran Film Yaradıcılıq Mərkəzinin istehsalı olan Gizli İstiqlalçılar filmi Tərtərdən sonra Şəmkirdə nümayiş etdiriləcək. Nərimin İbrahimova, Daşqın Abdullayev, Xəyəm Rəsulov, Tərtər.